Salam, hər vaxtınız xeyir olsun. YouTube izləyiciləri, Nuşican kanalına xoş gəlmisiniz. Bugün çox asan, dadlı, yumuşaq və ən vacibi yumurtasız hazırlanan piroqun resepti ilə sizlərlə bölüşəcəm. Əgər maraqlıdırsa, mənimlə qalın. Kanalıma dəstək olmaq üçün like etməyi və abunə olmağı unutmayın. İndi isə keçək piroqun hazırlamasına. Piroqun hazırlaması üçün mənə lazım olacaq 1 stəkan qatı, otaq temperaturunda olan 1 stəkan şəkər dozu, 2 xörək qaşığı duru yağ, 1 stəkan ələkdən keçirilmiş un, 1 çay qaşığı sodanın üzərinə sirkə əlavə edib qatıram xəmirə. Sonda isə zövqə görə meyvə qurusu əlavə edə bilərsiniz. 20 ölçülü formanı yağlayıram. Və piroqu öncədən isidilmiş 200 dərəcəli sobaya göndərirəm. Piroq artıq hazırdır. Zövqə görə üzərinə şəkər kirşanı əlavə edib süfrəyə servis edə bilərsiniz. Məni izlədiyinizə görə hər birinizə minnətdaram. Əgər kanalıma abunə olmamışsınızsa, mütləq abunə olun ki, yeni-yeni videolardan xəbərdar olasınız. Hamınıza nuş olsun.